Kəlbəcər rayon məcburi köçkünü 1995-ci ildə Abşeron rayon Yeni Masazır qəsəbəsində öz vəsaitimdə etmişəm. Ziraçıları ilə birlikdə bürü qaydada gəlib 75 yaşlı anam, 3 körpə uşağım, yoldaşım və məni məcburi olaraq evimizdən çıxardı. 5 tərimizdən hamısı qəsəbəsində. Kanalımıza müraciət edən Kəlbəcər rayon sakini Vüqar Nəcəfov bildirir ki, o 1995-ci ildə Abşeron rayonu Yeni Masazır qəsəbəsində torpaq alaraq ev tikib. O deyir ki, 2014-cü ildə pul lazım olduğundan evini banklardan birinə girov qoyaraq, ABŞ dolları olaraq pul götürüb və heç bir gecikmə etmədən 7 ay boyunca pul ödəyib. Daha sonra dollar qalxıb və borcu ödəyə bilməyib. Şikayətçi qeyd edir ki, bundan sonra icra xidməti və bankın nümayəndələri onların evinə gələrək məcburi qaydada evdən çıxarıb və hazırda vətəndaşlar evsiz qalıb. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajı. Kəlbəcər rayon məcburi köçkünü 1995-ci ildə Abşeron rayon Yeni Masazır qəsəbəsində torpaq sahəsi alaraq öz vəsaitimlə ev tikmişəm. 2014-cü ildə evimi sənədləşdirib Bank VTB-yə girov qoyub bankdan pul götürmüşəm. Dollar şəkildə pul götürmüşəm. 7 ayda gecikməsiz ödənişlərimi ödəmişəm, heç bir gecikməm olmayıb. Dollar qalxandan sonra ödəniş qabiliyyətimi itirdim. Banka nə qədər getdim, müraciət elədimsə, bank heç hansı güzəşdirməyə getmədi ki, mənə yeni qrafik açıq, aşağı summayla pullarını ödəyəm. Belə ilə də mənlə başladılar 2017-ci ilə güvəni verdilər məhkəmələrə. Mən nə qədər prezidentimizə, hörmətli Mehriban xanımıza məktubları imzalamışam. Cavab ancaq bank VTB-yə gəlib, onlar da heç hansı bir mənə qarşı bir humanistliyi eləməyiblər. 9-6-2022-ci ildə Bank VTB-nin əməkdaşları Abşeron rayon icra şöbəsinin icraçıları ilə birlikdə, polisləri ilə birlikdə məcburi qaydada gəlib 75 yaşlı anam, 3 körpə uşağım, yoldaşım və məni məcburi olaraq evimizdən çıxardı. 5 tərimizin hamısı dökülən şeylər. İndi buyurun, xahiş edirəm, baxın. Bu mənim evimin kapısı. Zamoku dəyişib, özləri qoyublar, evə giriş yoxdur. Bu odri qatı. Dəyişiblər. Açarlar özlərindədir. Heç nə yoxdur. Veşlərin hamısı göz qabağında, tökülər veşləri. Veşlərimin bir qismi buradadır. Bir qismini də qonşunun qapısından tökülər, yağışın altına. Ayın 9-undan indiyə kimi biz çöllərdə qalmışıq. Xahiş edərdim, hörmətli prezidentimiz, hörmətli xanım, Mehriban xanımımız, bu işlərimizin hamısı onlara çatdırılsın və bizə qarşı bir humanistlik olsun. Kəlbəcərə qayıdışa qədər xahiş edərdim ki, biz müvəqqəti olsa da bu evdə yaşayaq.